Elçin Muradov, Əsna Xırdalan diye. Xırdalan kendi sakinleri ve Xırdalanlıların adından Azərbaycan Respublikası Prezidentine müraciət edirəm. Azərbaycan Respublikası Prezidenti mətbuatda dəfələrlə deyib ki, Azərbaycan Respublikası tarifi kəndləri, rayonları, şəhərləri dövlət tərəfindən qorunmalıdır. Amma belə faktla baxanda, faktiki halda Azərbaycan Respublikasının paytaxtı Bakı şəhərinin 32 kəndlər, tarixi kəndlərindən biri də Xırdalan kəndidir. Bu Xırdalan kəndi faktiki olaraq dövlət tərəfindən qorunmur. Ona görə ki, Xırdalan kəndi bu orta məktəbin, Xırdalan kəndinin mərkəzində olan bu orta məktəbin 3 metrlik məsafəsində qanunsuz, sənədsiz, çox mərtəbəli, hündür mərtəbəli bina tikilir. Bizim müraciətlərimiz olub, Azərbaycan Respublikası Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə müraciətlərimiz olub. O müraciətlərimiz əsasında Azərbaycan Respublikasının Abşeron rayonu İcra Hakimiyyətinin başçısı Abidin Fərzəliyevə belə bir məktub göndərilib Baş Arxitektura Komitəsindən. Göndərilib ki, qanunsuz, sənədsiz tikilən bina binanın tikilişi saxlanılmalıdır, sökülməlidir. Bugünəcən heç bir tədbir görülməyib. Bu məktub göndərilib Abşeron rayon İcra Hakimiyyəti başçısına 22-ci il noyabr ayının 25-də. Bugünəcən heç bir tədbir görülməyib, heç bir tədbir də görülməyəcək. Şəxsən Xırdalan kənd sakinləri Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə dəfələrlə müraciətlər eləsələr də hətta elektron formasında da müraciətlər olunub, ərsələr. Bugünəcən heç bir cavab verilməyib. Bu tikib qanunsuz, sənədsiz tikilən binanın çəkilişi, tikilişi, qanunsuz tikilişi haqqında internetə dəfələrlə məlumatlar qoyulsalar da, mən çox yaxşı bilirəm. Prezidentə də çatdırılıb bu məlumatlar. Abşeron rayon İcra Hakimiyyətinin başçısı Abidin Fərzəliyevə də çatdırılıb. Şəxsən öz xəbəri də var. Heç bir tədbir görülməyib bizim bu şikayətlərimiz haqqında. Bu qanunsuz sənədsiz tikilən binanın tikilişinə razılıq verənlər Xırdalan kəndinin içində var. Hansı ki, o Xırdalan kəndinin içində bu qanunsuz sənədsiz binanın tikilişinə razılıq verənlərə pul təklif edirlər. Hansı ki, onlar Xırdalan kəndinin sakinləridir. Pul təklif olunur, təklif olunan pulu alırlar, qanunsuz sənədsiz tikilən binanın tikilişinə razılıq veriblər. Vətənini, xalqını, millətini pula satan vətən xainindən başqa heç nədir. Satqınların özləri bilmirlərsə, bu çəkilişə baxandan sonra təkrar məlumatlar olsun. Şəxsən mənim özümə bu qanunsuz sənədsiz tikilən binanı tikdirən 3 dəfə xəbər göndərib ki, nə qədər pul istəyirsən, qədərini bizim veririk. Mən razı olmamışam, götürməmişim o pulu. Ona görə ki, mən vətən xaini onu da bilmərəm. Xırdalan kənd sakinləri və Xırdalanlıların adından Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə elədiyimiz bu müraciətə nəinki Xırdalanlılar, Xırdalan kənd sakinləri, bütün Azərbaycan Respublikasının vətəndaşları, azərbaycanlılar bir cavab gözləyirlər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Xırdalan kəndinin mərkəzində olan bu qanunsuz, sənədsiz tikilən binanın sökülməsinə bir cavab. Siz cənab prezidentdən bunun sökülməsinə xahiş edirsiniz. Yəni bu binanın sökülməsini cənab prezidentdən xahiş edirsiniz. Heç kəs tələb eləmir. Rusiya xahişim olur. Ona görə ki, indi görün bir Azərbaycan Respublikası nə gündədir ki, nə günə qalıb ki, bütün vətəndaşlar, bütün şikayətləri prezidentə eləyirlər. Buradan görünür ki, yəni Azərbaycan Respublikasında prezidentdən başqa problemlərə baxan, problemləri həll edən yəni yoxdur. Hələlik bu qədər.